Hər vaxtınız xeyir dostlar. Sizlərə yeni aldığım bir xəbər çatdıracağım. Aktrisa Firuzə Balayeva komedixana proqramından ayrıldığını açıqlayıb. Video official bildirir ki, bu barədə o, Səhərin səsi verilişində danışıb. Sənətçi həm də layihədən ayrılma səbəbindən də söz açıb. Heydər Əliyev sarayında baş tutan 2 günlük konsertdən sonra dekabrın 30-u onlardan ayrıldım. Konsertdən öncə qərar vermişdim. Orada elə də vurğulamamışdım ki, gedəcəm. Kollektivdə bəzi uşaqlar bilirdilər ki, gedəcəm. Amma inanmırdılar. Mən ağıllı insanlarla işləməyi sevirəm. Biraz çitin çıxarılan yerdə mənlik deyil. Düşündüm ki, öz qabımda deyiləm. Bir il sonra bu həqiqəti anladım. Həmişə sənətdən başı çıxmayan adamlarla mənim problemim olub. Yenidən qayıtmaq fikrim yoxdur. Adam getdiyi yeri necə qayıtsın? Tanımıram, 3 ildən çox işləmişəm. Oranın pulu ilə dolanmışam. Az çox tanınmışam. Onları lap ayaq altına da ata bilmərəm. Elədir ya belədir? Elə deyil. Sadəcə qərar verib çıxmaq istədim. Ayrılmaq istəyirəm. Deyəndə bəziləri dedi ki, getmə. Şəxsən Ənvər Abbasov demədi. Əksinə yazdı ki, özüm sənə demək istərdim ki, bizimki səninlə alınmır. Son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə dostlar, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.